olsun, bir həftə keçdi və biz yenə gəldik. Bu həftə də Star Life bir saat ərzində sizi darıxmağa qoymayacaq. Çünki xəbərlərimiz çox maraqlıdır. Anonsu izləyək, sonra süjetlərə keçək. Bu həftə Star Life-da. İnanıram ki, mahnı öz sözünü deyəcək. Əl ağacı kimi gəzməli diyorum ki, ətdən mətdən gəlsin də bir yüzmə gözmə. Ki, səni kim eləm, Aysel operada görməmişəm. Balaca balıqlar böyük balıqların sərhədini keçəndə yiyilir. Canı oxumasaydım, Eurovision'a getməzdim. Az mən ara gözəlləşirəm, ay bacı. 60 kilo olsam, tamam da artırıb belə qəşək sifətim Heç görmədim ha. Yəqin ki, biz onlardan daha yaxşıyıq. Çıxanda deyir, görüm kimə söz atacaq. İkimiz bir görüşək daha, nə olar? Mənim filmimi istəyənlərdən çox istəməyənlər gözləyir. Sənət fəaliyyətimin 27 ili tamam olur. Düşmənlərim o parodiya elədiyim anti-reklam elədilər. Dünyadan iki gün öncə Azərbaycanda keçiriləcək. Elnarə Abdullayevanın xarici görkəmində yenilik var. Görəsən, Elnarə xanımın belə dəyişməsinə səbəb nədir? Elnarə Abdullayeva neçə kilo aldı? Həmişə elə əl ağacı kimi gəzməli diyorum ki, mən də yazıqam da, biçkonazını ətdən mətdən gəlsin də, bir yüzümə gözmə. 60 kilo olsam, tamam da artırıb belə qəşək sifətim olacaq. Müğənni xarici görkəmində dəyişiklik elədi. Mən də bəs özümə baxmalıyam da. Mən də texsimi oturdan keçməliyəm. Səmimiyyəti və sənəti ilə bir çox həmkarlarından seçilən əməkdar artist Elnarə Abdullayeva kameramıza tuş gəldi. Xanəndəni sorğu-suala tutduq. Haradasa bir 10 dənə yeni mahnım var. Hələ bunları ifa eləməmişəm. Necə ifa eləməmişəm? Alayarım sıxdamısı. Əbdən Asif də deyir ki, ayınları bəsdir da, bu televiziyalarda yığış, gəl bir sən də bu işləri görək. Ondan deməli, bu təbiidir ki, bu mahnılar bitən kimi mən disklərim, iki dənə diski işıq üzü görəcək. Əməkdar artistdən konsert xəbəri də var. Axı, deyir, mart ayında hazırlaşmağı seri konsertə. Görək, ilk birinci dəfədir sizə deyirəm. Qismət olsa, Allah qismət eləsə. Allah qismət eləsə, hazırlaşmaq istəyirəm. Keçən dəfəki konsertdə Zeynəb Xanlarovanın konsert günü gəlib xeyir-dua verməsi sizə əsil sürpriz olmuşdu. Ağlıma gəlmirdi, çünki bir ömür mən bu xanımı görmək arzusunda olmuşam, bir ömür. Və təbiidir ki, mən bəzilər ki, mən dəqiqədə çıxın deyim, ay, mən filan kəsdən Zeynəb xanımına ötürüldüm, filan kəsdən ötürüldüm, belə şey yoxdur məndə. Amma bir böyük bir məhəbbət vardı bu xanımın mənim qəlbimdə, çünki biz demək olar ki, bu insanın eşqi ilə gəlmişik də bu sənətə. Allah sizi var eləsin, əllərinizdən öpürük. O gün olsun, Zeynəb xanım, bu yaxınlarda biz elə ikimiz bir görüşək daha, nə olar? Yəni, Allah qismət eləsin, mən bu insandan nəsə bir şey öyrənmək istəyirəm və istəyirəm ki, bir yarım saat, bir saat həqiqi mənada bu insandan ünsiyyətdə olam. Elnarə xanım, danışdıqca sizə diqqətlə baxdıq. Maşallah, çox gözəl görünürsüz. Olmaya plastik əməliyyat elətdirmisiz, yoxsa... Az mən ara gözəlləşirəm, ay bacı. Hərdən deyirəm ki, abacı aman verin, mən bu nakladqalar yeyiləyib, özüm üçün deyirəm, motor yağı yiyir. Bir aman verin, mən də gedim özümə baxım. İnanın ki, hələ mən özümə baxmamışam. Amma təbiidir ki, Allah qoysa, mən bircə həftə vaxt tapsam, mən də gedib özümə baxacam. Hələ mən təxsimə oturdan bu neçə illərdə keçməmişəm, mütləq keçməliyəm. Xanəndə xarici görkəmindəki dəyişikliyin əsil səbəbini açıqladı. Deyirəm ki, valla, mən 4 kilo kökəlmişəm. 4 kilo... Mən heç istəmədən nail olmuşam, amma o günlər görürəm ki, biraz nəsə ağırlaşmışam.
Deyirəm, valla, mən hiss edirəm ki, ağırlaşmışam da, düzdə paltalarım ələyənim olur. Bir də baxdım ki, çıxdım tərəzinin üstünə, 50 kilodan olan adam olmuşam 54 kilo. Hə, az da... Mən də yumurlaşım da, yox, vaxtım olmur. Yəni, Allahın oturub çörək yeməyə vaxtım olmur, inanırsam. Əməliyyata geçsəz birinci nədən başlayacaqsınız? Biraz gözümün altında bu deyə burada qırışlar var. İndi bilmirəm, bir 60 kilo olsam tamam dartırıb belə qəşəng sifətim olacaq, onu deyən mərəm. Amma onu bilirəm ki, yəni ki, bir damcı kökələndə, yaxın ki, Allah, adam var üzdən kökələr də. Ya Rəbbi, səhə qurban olum, elə ki, mən heçin eləməyim üzmə gözmə. Elə ildən ilə özün tarazda düz qoş, məni həkimlərə möhtac eləmə, ya Rəbbi. Elnarə xanım, indi xanımların çoxu arıqlamaq istəyir. Sizdə kökəlmək, çox kökəlməkdən qorxmursunuz? Deməli, haradasa bir... 10 ilə, 15 ilə 1-2 kilo ət gəlir, daha indi bir gəlsin də, bəs yazıq duyam. Həmşə elə əl ağacı kimi gəzməli duyurum ki, mən də yazıqam da, bir çıxanacını ətdən mətdən gəlsin də, bu yüzümə gözmə. Mən də bəs Allahın yazıqı gəlir. Özü düzüm nizamlayıb qoşacaq, az qoymayacaq o apresiyazada gedməyə Allah qoysa. Elnarə xanım, tamaşaçıların dili ilə desək, nə kökəlməyinizə, nə də ki plastik əməliyyata getməyinizə ehtiyac yoxdur. Sizin səmimiyyətiniz və sənətiniz bütün gözəlliyə dəyər. İnanıram ki, mahnı... Öz sözünü deyəcək ki, səni kim eləm, Aysel, operada görməmişəm. Balaca balıqlar böyük balıqların sərhədini keçəndə yiyilir. Canı oxumasaydım, Eurovision'da getməzdim. Heç görmədim, ha. Yəqin ki, biz onlardan daha yaxşıyıq. Çıxanda deyir, görüm kimə söz atacaq. Mənim filmimi istəyənlərdən çox istəməyənlər gözləyir. Sənət fəaliyyətimin 27 ili tamam olur. Düşmənlərim o parodiya elədiyim anti-reklam elədilər. Dünyadan 2 gün öncə Azərbaycanda keçiriləcək. Burnunu əməliyyat etdirən Müğənni Xatun artıq efirlərə çıxır. Əməliyyata getməyini çəkmişdi. Dedik ki, bir sonraki halını da görək. Müğənni Xatunun İstanbul NS Estetik Klinikasında burun əməliyyatına getməyi xəbərini sizlərə ilk və ekskluziv olaraq biz vermişdik. İndi də xanım Müğənnidən nəticə ilə bağlı fikrini öyrəndik. Hə, Xatun, razı qaldın? Ayağımız çox yüngüldür, xeyirlidir. Doğrudan da sizin mənim yanımda həmən günü olmağımız elə bir ki, mənə doğrudan ürək-dirək verdi. Çox sağ olun, minnətdarım bildirəm Star Live komandasına. Bax, inanın mənə ki, çox razıyam. Haradasa daha belə səbirlə, təmkinlə 25 günü ancaq gözlədi ki, yəni efirlər, sosial şəbəkələrdə şəkillərim yayımlanmasın. Məni ki, bilməyən insanlar var ki, burun əməliyyatı eləmirəm. Onlar mənə görəndə, onlar bilmirlər nəsə. Mənə bilə, xatun arıqlamısan, xatun üzvə nəsə eləmirsən, üzvü datdırmısan, nə bilim, botox eləmirsən. Belə-belə suallar verirlər mənə. İndi haradasa belə eləm, ay Allah, burnum əl vurmayın, ay Allah, burnum düşdü. Xatun, bəs şayələr gəzdi ki, güya əməliyyatın uğursuz alınıb, sən də depressiyaya düşmüsən. Elə bir ki, məni məclislərə dəvət elədilər, sonra sosial şəbəkələrdə şəkil paylaşmadım, özümə qapandım, heç yerə çıxmadım və bunu mənim, belə deyək də, düşmənlərim o parodiya elədiyim. Tərəfdən olan, bilmirəm, o tərəfdən filan belə bir PR yaydılar, anti-reklam elədilər ki, güya doğrudan da mən depresiyaya dayam, nə bilim, burnum pis olub, filan olub. Mən də səbr elədim, səbr elədim, heç yerə açıqlama vermədim. Şükür Allahım bugünə ki, çox gözəl, çox razıyam. Siz necə bəyəndiniz, Aysel? Aysel xanım çox kaprizli bir xanımdır, amma ki, bəyənibsə, gözlərindən, üzündən bilirəm ki, bəyənib. Diqqətinizə görə çox sağ olun, hörmətiniz artıq olsun. Mən də hər zaman sizin qulluğunuzdayım, çünki mən xeyrə şərə yarayan bir insanım. Çox sağ olun. Həqiqətən də o söhbətlər əsassız imiş. Xatun, inşallah bu fərəh hissi sənə stimul versin. Sənət işlərində də uğurlu addımlar atasan. İnanıram ki, mahnı öz sözünü deyəcək ki, səni kim eləm, Aysel, operada görməmişəm. Balaca balıqlar böyük balıqların sərhədini keçəndə yiyilir. Canı oxumasaydım, Eurovision'da getməzdim. Heç görmədim, ha.
Yəqin ki, biz onlardan daha yaxşıyıq. Çıxanda deyir, görüm kimə söz atacaq. Mənim filmimi istəyənlərdən çox istəməyənlər gözləyir. Sənət fəaliyyətimin 27 ili tamam olub. Sənətimdə 2 dəfə fasilə vermişəm, oğlum dünyaya gələndə, bir də qızım dünyaya gələndə. Hər zaman sizə mən belə müsahibə verirəm, çünki məndə kompleks var. Dünyadan 2 gün öncə Azərbaycanda keçiriləcək. Hollywood filmlərini sevənlər, xüsusilə acılıq oyunlarının növbəti hissəsini səbirsizliklə gözləyənlər, gözünüz aydın olsun. Acılıq oyunları Alaycı Quş 2-ci hissə filmini kinoteatrlarda izləyə bilərsiniz. Son illərin ən izlənilən filmi Acılıq oyunlarının növbəti hissəsi Azərbaycanda da vizyona girdi. 28 sinema kinoteatrının təşkili ilə dünya premyerasından 2 gün öncə Azərbaycanda Acılıq oyunları Alaycı Quş 2-ci hissənin qapalı nümayişi keçirildi. Təqdimata məşhurlar da qatıldı. Sənətinin 27-ci yaşını qeyd eləyən xalq artisti Cənab Qızıl Şləger Faiq Ağayev nümayişə böyük həvəslə təşrif buyurub. Bəli, bu günləri sənət fəaliyyətimin 27 ili tamam olur və belə bir balaca hədiyyədir mənim ümumi belə deyək, baxışdan öncə bağlı baxışa dəvət ediblər. Mən bu franşizanın öncəki hissələrinə baxmışam. Acılıq oyunlarının mənim üçün marağı var. Sadəcə olaraq bu bölümdə, bu filmdə nə baş verəcək, inqilab nə ilə bitdi, nə kimi davamı olacaq, bax bu maraqlı mənə. Kinomanam və kinonu çox sevirəm. Bu mənim ən böyük hobbilərimdən birisidir. 3 dənə hobbim varsa, birisi kinoya baxmaqdır. Mən söylə bilərəm ki, hansı janr film baxmıram hansılara, qorxulu filmlərə, ujastiklərə baxmıram, xoşum gəlmir. Amma action, bayevik dediyimiz filmlər var, tarixi filmlər var, çox maraqlandıram. Acılıq oyunları Alaycı Quş populyar rejissor Aqilem Quliyevin də marağına səbəb olub. Bu əhvalatın sonluğunu yəqin ki gözləyirəm və yəqin ki yeni effektlər, yeni kütləvi səhnələr, yəni Hollywoodun təəccübləndirə biləcək səhnələr var ki, mən onları gözləyirəm təbii ki. I've been watching you, and you watching me. My dear Miss Everdeen, make no mistake, the game is coming to its end. Aqil bəyin öz filmini də xəbər aldıq. Fevralda filmi təqdim edəcək inşallah. Ən əli xüsusda ki, mənim filmimi istəyənlərdən çox istəməyənlər gözləyir. Mən də onları şad etmək yox, məsələn, ürək ağrısına istəyərdim. Daha çox çatdırım. Gələn məşhurlar arasında rejissor Fuad Əlişov da vardı. Növbəti seriyası çıxıbsa, yəqin ki, tamaşaçıların marağına səbəb olub. Yəqin ki, mənə də maraqlı olar. Orada çox istədiyim aktrisa çəkilib. Fuad bəydən də film çəkmək həvəsinə düşüb düşmədiyini öyrəndi. Cəsarət edib addım atmaq lazımdır. Əmin olmasam ki, mən istədiyim nəticəni alacağım, yəqin ki, yox. 28 Sinema Kinoteatrının direktoru Zaur Darabzadə dünya premyerasından öncə bu filmin məhz Azərbaycanda nümayiş təşəbbüsündən danışdı. Bu ilk dəfə olaraq, yəni 2 gün öncə dünyadan 2 gün öncə Azərbaycanda keçiriləcək və zallara da xüsusi qonaqlar dəvət etmişdi. If you end all of this. Bu film
uzun müddət gözlənilib və bunun çox böyük tamaşaçı kütləsi var. Azərbaycanda da bu filmin çox böyük tamaşaçı kütləsi var. Turn your weapons. To snow. Filmi izləmək üçün zala keçən tamaşaçıları filmdə səslənən o həyəcanlı nağara ifası qarşıladı. Aclıq oyunları alayıcı quş ikinci hissə filmini izləmək istəyənlər artıq ünvanı bilirlər. 28 Sinema Kinoteatrı yolunuzu gözləyir. İnanıram ki, bu mahnı öz sözünü deyəcək ki, səni ki, məlum Aysel operada görməmişəm. Balaca balıqlar böyük balıqların sərhədini keçəndə yiyilir. Canı oxumasaydım, Eurovision'da getməzdim. Heç görmədim ha. Yəqin ki, biz onlardan daha yaxşıyıq. Çıxanda deyir, görürüm kimə söz atacaq. Sənətimdə 2 dəfə fasilə vermişəm, oğlum dünyaya gələndə, bir də qızım dünyaya gələndə. Hər zaman sizə mən belə müsahibə verirəm, çünki məndə kompleks var. Seçilən ifaçı, Eurovision təmsilçimiz Dilarə Kazımovanı efirlərdə az-az görüb tənbəllik etdiyini düşünməyin. Hər həftə kiçik konsertlər verən Dilarə 2 albom üzərində işləyir. Belə getsə, qızımız bir daha səsini Avropaya eşitdirəcək. Estradamızın fərqli və güclü səsi Dilarə Kazımova məşq prosesindədir. Biz də onun qonağı olduq. Müğənninin yeni xəbərlərinin sorağı ilə getdik. İndi ingilis dilində albom birazdan çıxacaq. Bu dekabrda mən klipi üzə çıxardacaq. Amma orada Azərbaycan boğazları var. Mən demişdim bundan qabaq. Azərbaycan boğazları və Azərbaycan alətləri də var. Bizim boğazlar etnika Amerika üçün, Avropa üçün çox, çox maraqlıdır. 30 saniyə, amma etnika hansısa mahnılarda var onların hissələri. Və məncə, qəqraz bu hissə onlara maraqlı olacaq. Bizim Azərbaycan boğazları ingilis dilində mahnı, amma İmni Azərbaycan boğazlarını, etnika boğazlarını onları çox maraqlı ola bilər. Ona görə mən istəyirəm sınamağa. Sonra Azərbaycan dil albomu çıxacaq. Hətta indi biz başladıq Azərbaycan dilində mahnıları eləmək. Yetmisən, heç qayıtmasən. Mənim üçün yazılan mahnılar olacaq. Öz fikirləşdiyim sözlər oldu olsun. Şad eləyən hansısa sözlər ya da hansısa məna olmalıdır bu mahnılarda. Dilarə Azərbaycanda da öz bəstəkarını tapıb. Siz özünüz də mahnını işitəcəksiniz və deyəcəyim kim yazıb və sözləri və ki, musiqi yazıb. Dilarə, deyəsən, ana olmağa hələ tələsmirsən. Ana, bəli, yox, indi işlər çoxdur və bu işlə, necə deyim, bütün 24 saat mən bu işlə məşğulam, həm də indi albomu çox özüm gözləyirəm. Həyat yoldaşın Mərt də sənin seçiminə hörmətlə yanaşır. Özü indi Türkiyədə və çoxlu vaxt indi Türkiyədə, ona görə ki, onun işin oradadır və o tərəflər. Mən də İstanbula çox tez gedib gəlirəm, amma bu normaldır bəncə, mənim işim buradadır, onun işi oradadır. Üslubu fərqli olan Dilarə toylara da təklif alır, amma... Onlar təklif eləndə, onlar başa düşürlər hansı mahnıları mən ifa eləyirlər və onlara uyğun, onların toyuna uyğun, bəli, əlbəttə çağırırlar və... Çox tez çağırılır, deyə bilərəm. Bəzi efirlərdə fonoqramma lazım olur. Yəni, bəli konsertdə fonoqramma lazım olur ki, yəni hansısa səslə problem olmasın, ya da mikrofonlarımız problem olmasın, çoxlu biz yəni eləyirlər ki, fonoqramma olsun. Amma mənim o problemim ki, fonoqramma yoxdur, həm də mən öz bəndlə, canlı bəndlə həmişə ifa eləyirəm. Hər həftə yerli məkanlarda kiçik konsertlər verən Dilarə canlı ifadan əsla qorxmur. Sən çox tez-tez ifa eləyirsən, məşqlərdə də canlı ifa eləyirsən və sən buna öyrəşirsən artıq və heç canlı efirlərdən ya da canlı tədbirlərdən sən qorxmursan. Canlı oxumasaydım, Eurovision'a getməzdim.
həmkarlarına dəyər verən Dilarə Kazımovadan yeniliklər gözləyin. Olacaq inşallah. Çalışqan müğənniyə biz də uğur diləyək. Xalq artisti Fidan Hacıyevanın sənətində yenilik. Asiya obrazı ilə də sevilən Fidan xanım bu dəfə yeni bir obrazı ilə tamaşaçıların qarşısına çıxacaq. Noyabrın 28-də Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında Üzeyir Hacıbəylinin Arşın Malalan tamaşası göstəriləcək. Hər zaman Asiya obrazını oynayan xalq artisti Fidan Hacıyeva bu tamaşada yeni bir obrazla tamaşaçıların qarşısına çıxacaq. Artıq neçə illərdir ki, siz bilirsiniz ki, Üzeyir bəyin Arşın Malalan operettasında mən həmişə Asiya obrazını yaratmışam. Ancaq artıq həm opera teatrı, həm də mənim müəllimim professor Hüseyin Əli belə bir təklif gəldi ki, Gülçöhrə obrazını yaradım. Və mən çox sevinclə bunu qarşıladım. Ona görə ki, bu obrazı çox sevirəm. Xanım, sizcə hansı obraz, Asiya yoxsa Gülçöhrə sizdə daha yaxşı alınır? Gəlir ki, bu vaxta qədər oynadığım Asiya obrazı çox gözəl alınırdı məndə. Bizim rejissorumuz deyir ki, səni ki, məlum Asiya bəndələm operada görməmişəm. Ancaq Gülçöhrə doğrudan mənim üçün çox maraqlıdır. Həm də ki, ola bilər ki, həm həyat təcrübəsi, həm də ki, tamamilə ayrı səsdir bu, sopranın səsidir. Ancaq ki, indi səsinin imkanları da imkan verir ki, mən bu obrazı yaradım. Bundan başqa Fidan xanımın tələbəsi Ələsgər Əliyev ilə də yeni iş birliyi var. Biz qərara gəldik ki, bir instrumental ansambl yaradaq və burada həm milli alətlərimiz, həm xarici alətlər var. Bir sintez təşkil edir, çox gözəl musiqilər, çox yüksək səviyyədə alınır bu ansamblından. İnşallah bu yaxın günlərdə işıq ucu görəcək. Və mən çox sevinirəm ki, bizim bu layihəmiz, bizim bu Avropa musiqisi ilə bizim alətlərinin birləşməsi, xalq mahnıları, retro mahnılar və məni çox sevindirir ki, artıq mənim tamaşaçılar həm konsertlarda, həm də ki, tədbirlərində artıq görə bilərlər Ələsgərlə bərabər. Xeyirli olsun, Fidan xanım. Təbrik eləyirik. Daha bir müğənni İstanbul NS klinikasına müraciət edərək xarici görünüşündə dəyişiklik etmək qərarına gəldi. Bu müğənni Ayan Babakişiyevadır. Çoxunuz deyəcəksiniz ki, nə ehtiyacı vardı? Bu ilə sualınıza özü cavab versin. İstanbul NS Estetik Klinikasının qapısını döyən bu dəfə müğənni Ayan Babakişiyeva oldu. Burnuna əməliyyat etdirmək qərarına gələn Ayan səbəbini özü desin. Hər bir insan öz-özlüyündə öz qüsurunu bilməlidir. Bu mütləqdir. İnsanlar var ki, ümumiyyətlə, həyatda heç öz qüsurlarını, dediyi sözlərini nə qədər dəyərsiz olduqlarını belə bilmirlər. Amma mən bilirəm ki, fark. Görürsünüz, hər zaman sizə mən belə müsahibə verirəm. Çünki məndə kompleks var. Buradan daha köbut görünür. Güləndə burun hissə dodaq nahiyyəsinə daha çox yaxınlaşır. Burada olan sümüklər, hətta mən gələn kimi həkimə dedim ki, həkim, nə yenirsiniz, eləyim, bunu yonun çıxardım. Burada olan bu sümük, yəni ikəliyi, mən nə qədər də korreksiyələsəm, çünki mən make-up-ı çox gözəl bilirəm, nə qədər də korreksiyələsəm, görürəm ki, burada şişkinlik kimi nəsə var. Və günü-gündən arıqlama prosesi gedir, üzdə uzanma, hiss edirəm ki, burnum üzümə görə, yəni simama görə böyükdür. Ayanı əməliyyat eləyən, pasiyentləri hər zaman razı qalan elə həkim olacaq. Pasiyentin estetik parametrləri, bu cür xırda detalları ilə, nüansları ilə çox gözəl anlaması və bütün bu məqamlara diqqət verməsi həqiqətən çox müsbət bir haldır. Əli doktora deyirəm ki, Əli doktor, çəpər əyli olsa da nəfəsində heç bir problem yoxdur. Baxın, səsimdə filan da dəyişiklik olmayacaq. Yox, yox, deyir, heç bir dəyişiklik olmayacaq. Burun pasajı üçün keçəcək hava koridorunun ölçüsü kiçildiyinə görə
ameliyattan sonra kişileceğine göre az veya çok derecede olan o deviasyona eğriliği biz götürmek mecburiyetindeyiz. Patient ameliyattan sonra neyin ki nefesi olmayan nefes probleminin yaranmasını, hatta qeyd etmirsə də yenə də etməsin, amma var idisə də həll olunsun, bu şəkildə həll etmək istəyirik. Artıq mən özümü hazırlamışam, tam bilirəm ki, artıq əminəm ki, mənə lazımdır estetik əməliyyat ki, mən rahat şəkildə istədiyim, yəni pozalarda şəkil çəkdirə bilim, istədiyim, yəni profildə dayana bilim, istədiyim görüntünü ala bilim. Mənə bu lazımdır. Lazımdır bir ay gözləmək şişkinliyi çəkilsin, onu da gözləyəcəm. Tam istədiyimə əmin olundan sonra inşallah məni görəcəksiniz. Əmin əllərdəyəm, bilirəm, çünki çox götür-qoy elədim, yüz ölçdüm, bir biçdim. İzlədim ətrafımda olan gözəl xanımları, gözəl qadınları, hamısı dedi Əbdül Əli doktor, Əli doktor, Əli doktor dedim, "Sio, gedirəm Əli doktorun yanına." Ayan, səni bir də bir neçə həftə sonra yeni simanla görəcəyik. Əminik ki, əməliyyatın uğurlu keçəcək. İstanbul NS Estetik Klinikasından hələ narazı qalan olmayıb. Müğənni Zaur Həsənov yeni klipini təqdim etdi. Sadəcə ikinci klipi olan Tənhayam ölkə sərhədlərindən kənarda çəkilib. Bu barədə özü danırsa yaxşıdır. Müğənni Zaur Həsənov media nümayəndələrini və həmkarlarını görüşə çağırdı. Sözləri Sona xanım Vəliyevaya, musiqisi İlkin Həsənə aid olan Tənhayam adlı mahnıya çəkilən klipi təqdim elədi. Bir kimsə qəlbimi ovuda bilməz, səni yola saldım Tənhayam bugün, bir belə doğmanın. Tbilisi, İstanbul ikisində çəkiliş oldu. Valla belə fikirləşdik ki, biraz ölkədən çıxaq. Biraz çıxaq ölkədən. Allah deyən olsun, biz deyən olmasın. Üçüncü klipimizi qitənin o tayında çəkmək fikirindəyik. Özü də çox uzun müddətə yox, biraz yaxın müddətə. Tamam başqa bir şeylər fikirləşirik. Xarakterimə uyğun olmasa belə, məcbur sənətdə olduğuma görə, səhnədə olduğuma görə bu rolu oynamalıyam. 40% Avropa bir şeydi, Avropa. 20% tamam başqa bir şeydi. Qalanı yenə özümüzünküləşdir, yəni muğam üstündə olan bir musiqimizdir. Yəni öz musiqimizin kökü üstündə olaraq yeniliklər Avropa, yenə deyirəm də qitənin notayında. Allahın köməkliyinə bunu ərsiyə yetirək, ondan sonra açıqlama verək. Birinci klipi kimi bu klipdə jurnalistlər və dostları tərəfindən bir mənalı qarşılanmadı. Bəyənənlər də oldu, irad tutanlardan. Bir belə doğmanın içində Allah, insan tək olarmış belə düz bütün. Deyilənləri tam səmimi qəbul edirəm. Bir kəsin haqqında əgər qərar verilmirsə, demək o adam özü deyil. Bir kəsin haqqında danışırlarsa, demək o nəyəsə can atmaq istəyir. İndi bütün jurnalistlərin, həmkar müğənnili dostlarımın fikirlərinlə tam razıyam. Yəni, ola bilməz ki, hər şeydə hər şey yüksək səviyyədə ola. Nüanslar olmasa olmaz. Yaxşı, Zaur, səncə bu ikinci gəlişində şov-biznes relislərinə düşə bilmisən? Əslində, mənim özüm zəif adam deyiləm. Çox səbirli adamım. Həmişə böyük balıqlar balaca balıqları yiyir. Ancaq balaca balıqlar böyük balıqların sərhəddini keçəndə yiyir. Mən öz sərhəddimdəyəm. Yəni, hər kəsə hörmətlə yanaşıram. Məndən əvvəl sənətdə olanlara da, yəni onlara da adlı bir asoblu hörmətim var. Mənə dəyif dolaşan olmasa, mən hər kəsindən yola gedən adamım. Belə deyim də, yəni məndən
çox illər əvvəl sənətdədirsə, dolaşırsa demək dolaşmaq lazımdır. Yox, mənə məsələn az da olsa bir yeni sənətə gələn kimi hörmətimi eləyirsə, mən 1000 dəfə ondan artıq onu hörmətini eləyirəm. Sənət mütləqdir. Qalmaqal eləsin, sənət olmayan bir adam gündəmdə qala bilərmi? Var, onlar sənətkar kimi, yəni sənətçi kimi gündəmdə deyirlər axı. Çıxanda deyir görüm kimə söz atacaq. Görüm indi kimin ünvanına daş atacaq. Bir də çıxanda deyir görüm indi nə mahnısı yazdırıb. Mahnıları ilə yadda qalmaq istəyən Zaurun yeni işi barədə sənət dostları da fikir bildirdi. Sözlərdə dəyər var idi. İlk dəfə üçün, başlanğıc üçün yaxşıdır. İnşallah uğurlarım bol olsun. İldən ilə daha yaxşı olacaq, amma bu işi də uğurludur. Azını 2 dənə dövlətdə çəkib, bunun yol xərcləri var, bunun əziyyəti var, böyük bir ekipdən, komandanın gedib gəlməyi var. Ona görə də əziyyət çəkilən bir işə tərif demək lazımdır. Belə ümumi şəkildə çox yaxşı. Gənc ifaçılarımıza, bizim dostlarımıza dəstək olmalıyıq. Düşünürəm ki, Zaur biraz stilində, fərqli bir stilə müraciət etsə, bəlkə bir stilistlə çalışsaydı. Yəni, biraz fərqlilik gözləyirdim burada, amma bütünlüklə yenə də iş görüb, uğurların ən böyüyü onun olsun. Belə tənhalıqda heç vaxt olmayıb. Zaur Həsənovu yeni klipi münasibəti ilə təbrik eləyirik. Növbəti işlərinə görə daha çox tərif eşitsin. Növbəti xəbər Şarım qrupundan gəlir. Bacılar yeni işlərindən danışdı. Şarım qrupundan xəbər var. Bacılar yeniliklərindən danışdı. Məni itirdin mahnımıza yeni-yeni kliplər. Klipimiz daha doğrusu ışıq üzü görəcək bu yaxınlarda. Klipin yarısı artıq çəkilib. Digər yarısı isə yəni burada çəkiləcək. Fərqli məkanlar olduğuna görə, yəni biz bir günə salmadıq çəkilişi. Daha bir çəkiliş gözləyir bizi qarşıda və sonra təbii ki təqdim edəcək tamaşaçılara klipimizi. Qızlardan klipin ssenarisi haqqında da soruşduq. Bizim ikimizin obrazı orada fərqlidir. Yəni biri sevgini qışqırır, qaçır, ağlayır, yəni belə yaşayır. Biri isə hardasa içinə atır və ağır ağır yaşayır bu acını. Hə. Biri isyan edir sadəcə, digəri isə. Əslində biz necə varıqsa klipdə, yəni elə göstərmişik təbii ki. Çünki mən daha belə çılğınam, daha öz emosiyalarımı yəni saxlaya bilmirəm. Hirslənəndə qışqıra bilərəm. Belə, yəni məndə belədir. Bacım daha sakitdir. Başqa qruplarda olduğu kimi, sizdə də biriniz fəallığı ilə seçilir. Əslində, bizdə məclislərdə də OFA çox vaxt danışır, nəyə görə? Çünki mən cəmi yadımdadır ki, iki məclisdə danışmışam. Yəni, mikrofonu götürüb əlimə, sırf danışmışam, oxumamışam. Yəni, oxumaq başqa, amma danışmaq haradasa bir, bilmirəm, məndə haradasa qorxu da demirəm. Dilim dolaşır, bir də görürsünüz, məndə olur o. Təbii buruq saçları ilə seçildiklərini deyən Şarım qrupu bəzən onların stilini götürənlərin də olduğunu deyir. Əsasən, məsələn, bizi çox vaxt saçımızla seçirlər. Yəni, təbiidir. Düzdür, oldu məqamlar ki... Cırtıqlar yoxdur. Cırtıqlar yoxdur. Oldu məqamlar ki, məsələn, bir neçə qruplar oldu ki, saçlarını burdular və yaxud nə, o məqamlar olub, yəni, ola bilər indi insanlar deyək ki, filan kəsində saçı buruqdur. Yəni, o normal bir şeydir, amma əslində bizim saçımız təbii buruqdur və heç vaxt biz stil dəyişikliyi eləmirik. Sən demə, onları da gözü götürməyənlər varmış. Biz çox da görsənməsək, efirlərdə olmasaq, bir çox insanların qıcılına səbəb oluruq. Nə yalan deyə, yəni, bildiyimiz budur da, yəni, bu belədir. Biz artıq bunu nəinki görür, biz özümüz hiss edirik. Hiss edirik ki, bu belədir, ona görə bilmirəm. Amma siz də söz altında qalan deyilsiniz, Amma kimsə, təbii ki, belə ifadəmə üzr istəyirəm. Yəni, artıq əski nəsə eləyirsə, nəsə deyirsə, təbii ki, cavabsız qalmırıq. Yox. Onu yəni cavabım mən... O cəhətdən biraz dilimiz acıdır. Onlar da söz arası bəzi həmkarlarının onlara salam verməməyindən şikayətləndi. Salam verməmək səbəb paxıllıq, təbii ki, paxıllıq var. Qıcıq yaratmaq ola bilər.
Nəsə, nə bilim, yəqin ki, biz onlardan daha yaxşıyıq. Ona görə onlar belə gözləri götürmür də. Böyüklər demişkən, salamı almaq verməkdən daha vacibdir. Görünür, bir çox sənətçilər bunun fərqində deyil. Bu gözəl əməlin anlamından xəbərsizdir. Sənə müəllim, sənə müəllim. Onlar salam verməməyi və almamağı qarşıdakı insandan üstün olduqları kimi başa düşürlər. Gəlin, heç olmasa Allahın salamını bir-birimizdən əsirgəməyək. Nağıl kimi klipindən sonra boş oturmayan gənc müğənni Safa daha bir klipdə çəkdirib. Müğənni yeni işini tamaşaçılara təqdim etdi. İlk klipinin həyəcanı bitməmiş gənc müğənni Safa daha bir klipini də təqdim elədi. Bəstəkarı Vüqar Cəmalzadə, sözləri Gülnar Sultanova məxsus olan Dinlə adlı musiqi parçası, ona klip çəkmişik. Safa yeni klipini Türkiyəli rejissora həvalə eləyib. Rejissor türk rejissordur, Mehmet Urba. Son filmi Azərbaycanda vizyondaydı, Aşk Nərədə. Hisslərimi necə söyləyim, birdən birə külüm. Müğənni söz arası ilk işi olan Nağıl kimi klipinə qarşı tamaşaçı münasibətindən danışdı. Gözlədiyimdən də yaxşı oldu, hə. Belə deyim də, gözlədiyimdən yaxşı oldu. Yəni, irad heç görmədim demək olar. Heç görmədim, hə. Safa, keçən dəfə ritmik mahnı ifa eləmişdin. Bizim həyatımız kino, başrolda mən bir dəl. Sevgidən senariyo, yazıram sənə. Sən, mən, hər gün everyday, həyatı yaşayan ağıl kimi. Amma yeni mahnın isə lirikdir. Hansı mahnıda özünü tapdın? Özümü tapdım lirikdə. Lirikdə özümü tapdım. Safaya sənətində dəstək olan bəstəkar Vüqar Cəmalzadə təqdimat günü də onun yanındaydı. Keçən dəfə Safanın ilk klipində biz anons elədim ki, tezliklə inşallah yəni mənim mahnıma bir klip çəkiləcək, Dinlə adında mahnıya. Və bu da artıq oldu və bugün bu klipin təqdimatıdır. Vüqar bəy Safanın qarşıdakı planlarını da açıqladı. Bir müddətdir bu kliplər, yəni efirlərdə gedənə qədər yenə klip olmayacaq əraldə, amma gözəl artıq mahnılar və onların işləmələri, bir proqramların qurulması ki, artıq konsert fəaliyyətinə hazırlıq, belə deyək. Safa, sənə sənət uğurları arzu eləyirik. Yeni klipin də xeyirli olsun. Uzun zamandır sənətdən uzaqlaşan müğənni Rahilə Baxış yenidən səhnəyə qayıtdı. Müğənni tamaşaçılarının qarşısına əli dolu gəlir. Maraqlıdır, görəsən sənətçinin gedişinə səbəb nə imiş? Uzun zamandır müğənnilikdən uzaqlaşan Rahidə Baxış yenidən oxumağa başladı. Sənətçini görən kimi gedişinin səbəbini soruşduq. Məndə uşaqlar balaca olduğuna görə, yəni evdə qalmaq, onları böyütmək öhdəmə düşdüyünə görə, ona görə sənətdən uzaqlaşdım. Amma indi biraz böyüyüblər, maşallah. Ona görə indi işlərimə başlamışam. Bilirəm ki, gün gələcək, məni sevəcək. Ruhum ancaq onunla güləcək. Anladım ki, sözlər bitər həyatım sən olmasan. Görəsən, xəbəri varmı sevdamdan?
sənətimdə iki dəfə fasilə vermişəm. Oğlum dünyaya gələndə, bir də qızım dünyaya gələndə. Allah təala bütün balaları salamat eləsin, evladı olmayanlara evlad nəsib olsun inşallah. Müğənni tamaşaçılarının qarşısına yeni işləri ilə gəlib. Yeni mahnı da çox gözəl mahnıdır. İnanıram ki, mahnı öz sözünü deyəcək. Mən buna inanıram. Çünki çoxlarına qulaq asdıram. Hər kəs deyir ki, Rahidə bu mahnı tutacaq, görərsən. İnşallah Allah təala əziyyətlərimizi yerə də qoymasın. Var. Bir çox təkliflər gəlir sənət yoldaşlarımızdan. İndi gərək onlarla oturaq, yaxşı bir şey fikirləşək, ortalığa çıxardaq Allahım. Duetlər deyərkən, məsələn, Rüfətlə bir duet oxumalıyıq. Hələ ki qalıb. Bir başqa sənət yoldaşlarımız da deyir, gəl görüşək, oturaq, bir maraqlı bir işlər görək. Rahidə xanımın xarici görkəmindəki yenilik də diqqətimizi çəkdi. Sənətçi əməliyyat elətdirdiyini dedi. Burnumda estetik olunub. Həm estetik, həm də mənim burnumda elə bir sol tərəfində nəfəs almağımda çətinliyi çəkirdik. Elə bir həkim onu aradan qaldırdı, həm də bu arada da estetik elədik. Rahidə xanım, yəqin ki, evdə qalan müddətdə ev işlərini, dadlı xörəklər bişirməyi yaxşı öyrənmisiniz. Ev işlərini də öyrənmişəm. Mən, ümumiyyətlə, mənim canımda var o gözəl yeməklər hazırlamaq. Nə bilim, çox ailəcanlı bir insanam. Ailəyə bağlı bir insanam, evə bağlı bir insanam. Yeməklər, çox gözəl yeməklər hazırlaya bilirəm. Özüm baxırdım, bəli, əlbəttə ki, evə özüm baxırdım. Övladlarıma özüm baxmışam. İndi artıq işlərimə başladığıma görə mənə ehtiyac var, köməyə ehtiyac var. Rahidə xanım 1997-ci ildən oxumağa başlasa da, amma arada iki dəfə sənətdə fasilə verdi. Ümid eləyirik ki, bundan sonra daha fasilə olmayacaq. Yox, yox, yox. Yox, artıq yox. Artıq işlərimlə məşğulam. Təbrik eləyirik. Uğur olsun. Sağ olun, çox sağ olun. Minnətdaram. Amin, amin. Allah hər birinizin işini xeyirli eləsin inşallah. Sağ olun. Dəblə ayaqlaşanlar, zövqlü və fərqli geyinməyi sevənlər. Bu xəbərimiz sizə çox maraqlı olacaq. Bakıda Baku Fashion Week keçirilir. Yerli və xarici dizaynerlərin işləri sizə də maraqlıdırsa, o zaman siz də bu moda bayramına qoşulun. Dəb həvəskarları bu günlərdə əsil bayram yaşayır. Çünki şəhərimizdə Baku Fashion Week keçirilir. İlk nümayiş günündən öncə mətbuat konfransı keçirərək, media nümayəndələrinin önünə çıxan yaradıcı heyətin bir üzvü, tədbirin rejissoru Nina Drako bu əlamətdar hadisəni şoya çevirmək istəmədiyini açıqlamışdı. Geyim müəlliflərinin fikirlərini və insanlara çatdırmaq istədiklərini şov effektlərlə üstələmək olmaz. Bir çoxları dəb həftələrini əyləncə tədbirləri ilə səhv salırlar. Bu düzgün deyil. Əlbəttə ki, bu nümayişlər maraqlı, yadda qalan keçməlidir. Amma bu, peşəkar dizaynerlərin formudur. Və Bakı dəb həftəsi rəsmi şəkildə açıq elan olundu. İlk nümayiş günü gürcü dizayner Aftandil və yerli dizaynerimiz Leyla xanımın geyimləri tamaşaçılar önünə çıxarıldı. Mən bu kolleksiyamı Parisdə, Milanda, Tbilisidə artıq dəfiləyə çıxartdım və artıq 4-cü dəfədir ki, Baku Fashion Week-də iştirak edirəm. Bu kolleksiyaya məni ruhlandıran rəssam Vart olub və bu geyimlər özünə əmin, fərqli və güclü xanımlar üçündür. Kolleksiya My Colors adlanır, quramalardan istifadə eləmişik. Rənglər də növbə-növ rənglərdir. Trend bir şeylərdir, rənglər trenddir, amma insanların gündəlik geyinə biləcəyi bir şeylərdir.
Baku Fashion Week-i ölkəmizdə təşkil edən Hafiz Ağayev bu dəfəki xarici qonaqlardan və növbəti Baku Fashion Week-dən danışdı. Bu günlərin biz Baku Fashion Week yaz-yay 2016 kolleksiyasının nümayişinin açılışını elan edirik. İstəyir, bu bizdə 3-cü sezonda keçirilir. Birinci dəfə olmuşdu 2014-cü noyabr ayında, ikinci oldu bizdə 2015-ci ilin may ayında Fall Winter və 3-cü sezonu keçirilirik. Xarici qonaqlarımızdan deyək ki, bizim Latviyadan qonaqlarımız var. Gələcəklər, burada 3 dənə Latviyalı dizaynerlərdir, Gürcistandan yenə qonağımız var. Çox sağ olsunlar ki, bizi dəstəkləyirlər, bizimlədilər, bizim yanımızdadır həməşə. Sizlər də çox sağ olun ki, bizi dəstəkləyirsiniz. Biz həməşə şad olarıq, gələcək deyək ki, 4-cü sezonumuz da olacaq. May ayında yenə qış-payız sezonu olacaqdır. Biri-birindən istedadlı dizaynerləri bir araya gətirən Baku Fashion Week hələ bir neçə gün davam eləyəcək. Odur ki, dəbi addım addım izləyənlər, siz də bu dəb bayramının bir hissəsinə çevrilin. Və salam, bu qədər. Ümid edirik ki, xəbərlərimiz sizə də maraqlı oldu. Nələri görüb çəkmişdinizsə, hamısını sizə təqdim etdik. Verilişinizə baxa bilmədinizsə, şənbə günü saat 10:20-də təkrarını izləyə bilərsiniz. Biz yenə də işimizə davam deyirik. Nələri görəcəksə, hamısından xəbərdar olacaqsınız. Sonda geyimə görə Elnarə Butikə təşəkkürlər. Elə isə növbəti həftə görüşənə dək. Salamat qalın. Hələlik.